Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəzər rayonunun Mərdəkan qəsəbəsində dənizin sahilində çimərlik geyimində 25-26 yaşlarında naməlum qadın meyiti tapılıb. Bu barədə Big Aza Daxili İşlər Nazirliyinin mətbuat xidmətindən məlumat verilib. Onun dənizdə boğulduğu ehtimal edilir. Aşkarlanan meyit arıq bədən quruluşlu və boyu 156 cm-dir. Onun üzərində heç bir zorakılıq əlamətləri aşkar edilməyib. Tapılan zaman barmağında qızıl üzük olub. Həmin şəxsi tanıyanlardan Xəzər rayon polis idarəsinin 1-ci polis şöbəsinin 012-454-2222 və 073-120-99 nömrələri ilə əlaqə saxlayaraq məlumat vermələri xahiş edilir, mətbuat xidmətindən bildirilir.